Vaxtınız xeyir. 08:14-də xəbər vaxtınız studiyada Vəfa Teyarqızıdır. Yunanistan təxminən 1 aydan sonra yenidən seçkiyə gedib 21 mayda ilk turu olan və bu gün ikinci turu baş tutacaq parlament seçkiləri Yunanistanın gələcək həyatında müxtəlif aspektlərdən önəmli rola sahibdir. Namizədlər arasında isə güclü və zəif rəqiblər kifayət qədərdir. Seçkilərdə kim qalib gələr, gələ bilər və bu rəsmi Afinanın sonrakı dövrünə necə təsir göstərəcək seçki barəsində detallar növbəti sujetimizdə. Günahsan artıq ikinci dəfədir ki, seçkiyə gedir. 35 günlük bir fasilədən sonra bu gün ümumi seçkilər üzrə insanlar səs verirlər. Əslında seçkilər 21 mayda baş tutmuşdu və 41 faiz səsə yaxın səs ilə Yeni Demokratiya partiyası qalib gəlmişdi. Lakin partiya tək başına hökumət qurmaq üçün kifayət qədər deputat toplaya bilmədiyindən parlament seçkilərinin ikinci turu keçirilir. Parlament seçkilərində 26 siyasi partiya, 4 ittifaq və 2 müstəqil namizəd iştirak edir. Aparılan son sorğulara görə keçmiş baş nazir Kriyakos Mitsotakisin muhafizəkar Yeni Demokratiya partiyası böyük fərqlə 1-ci yerdə qərarlaşır. Daha sonra isə güclü rəqiblər arasında ölkənin 2 ən böyük partiyası, radikal sol koalisiyası və sosialist PASOK partiyaları yer alır. Proqnozlara və ssenarilərə görə hələ ki öndə olan Mitsotakis hökumət kabinetində köklü dəyişikliklər etməyi, diqqəti gələcəkdə ölkə iqtisadiyatına yönəltməyi planlaşdırır. Çünki illərdir Yunanıstanda iqtisadi, siyasi çöküş hökm sürür. Yələk baş-başkən Mitsotakis, yərekse seçmə katılan digər partilər seçmendlərə bir çox vədlər də vurtdular. Bu vədlər əksəriyyət olaraq, ee, inflyasiya, işsizlik, ee hayat pahalılığı ve göçmenler sorunu e, endeksli olduğu görülmektedir. Miçohtakis'in büyük bir sürpriz olmazsa kazanması beklenen e, ve tek başına hükümet kurması beklenen süreçte bu vaatleri yerine getirip getirmeyeceği konusunda endişeler olduğu görülmektedir. Çünkü mevcut durum ve e, Yunanistan'ın e, gerek siyasi gerek ekonomik durumu ve yapısı gereği bunlara başarma ihtimalinin zayıf olduğu görülmektedir. Qeyd edək ki, seçki məntəqələri bu gün saat 7:00-da açılıb, 19:00-da bağlanacaq. İlk rəsmi nəticələr saat 21:00 radələrində elan olunmağa başlanacaq. Bu gün keçiriləcək seçkilərdə 10 milyona yaxın insan səsvermə hüququna malikdir. 2019-cu ildə qüvvəyə minən qanuna əsasən, 2 il Yunanıstanda yaşayan həmçinin seçki ilində və ya əvvəlki ildə vergi bəyanatnaməsi təqdim edən xaricdə yaşayan Yunanıstan vətəndaşları da səsvermə hüququna malikdirlər.